Cəsarətli jurnalistlər artıq bir müddətdir ki, Azərbaycanın onlar üçün təhlükəsiz yer olmadığını bilirlər. Əvvəllər Norveç Helsinki Komitəsi ilə əməkdaşlıq etmiş tanınmış jurnalist Aytən Məmmədovaya qarşı bu yaxında baş vermiş zorakılıq hücumu bunun qan donduran bir nümunəsidir. Bu jurnalist Aytən Məmmədovaya qarşı ötən gün baş vermiş hücuma münasibət bildirən Norveç Helsinki Komitəsinin bəyanatında bildirilir. Stat. Bazar günü gecə saatlarında naməlum şəxs liftdə Məmmədovaya hücum edib, onu hədələyib, təhqir edib, onun boğazına bıçaq dayayıb və adı açıqlanmayan bəzi məhkəmə prosesini işıqlandırılmamasını tələb edib. Hücum edən naməlum şəxs ona ağıllı ol deyə xəbərdarlıq edib. Boğazında bıçaqla hücumun çapıq yeri aydın görünən Məmmədova hesab edir ki, hücum 2019-cu ilin sonunda itkin düşəndən aylar sonra yanmış meydi tapılan az yaşlı qızın qaçırılaraq öldürülməsi ilə bağlı məhkəmə işi ilə əlaqədardır. Keçmişdə tənqidi jurnalistika fəaliyyətinə görə dəfələrlə təhdidlərə məruz qalan Məmmədova bu yüksək profili və həssas məhkəmə prosesini fəal işıqlandıran jurnalistlərdən biridir. Norveç Helsinki Komitəsi Azərbaycan hakimiyyətini müstəqil jurnalistlərin hər tərəfli araşdırmaya və təqibdən qorumağa çağırır. Bu dəhşətli hücumun hər tərəfli tədqiqatı vacib addımdır. Hakimiyyət orqanının bu olaya zəif və istəksiz reaksiyası o demək olacaq ki, Azərbaycanda qanunun aliliyi və hesabatlılıq yoxdur və müəyyən cinayətkar qruplar istədikləri hər şeydən istifadə etmək azadlığına malikdirlər. Statın sonu.